Səhər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Ölkə və dünya gündəmindən ən son yeniliklərlə ATV xəbərin saat 12 olan buraxılışını təqdim edirik. Əvvəlcə bu saatın əsas xəbər başlıqları ilə tanış olaq. Şəhidimizin qisası alındı. Ordumuz düşmən pualarının komanda qərargahını məhv etdi. Ermənistan-Vaşinqton görüşündən sonra niyə təxribata əl atdı? Azərbaycanın ATƏT yanında daimi nümayəndəliyinin bəyanatı. Azərbaycansız orta dəhliz mümkün deyil. Erdoğan Kılıçdaroğlunun açıqlamasına reaksiya verdi. Ukraynaya növbəti kamikadze dron hücumu. Mülki şəxslər yenə hədəfdə. İndi isə ətraflı. Mayın 11-i və 12-sində Ermənistan Silahlı Qüvvələrinin Basarkeçər rayonundakı bölmələri tərəfindən Azərbaycan ordusunun Kəlbəcər rayonu ərazisindəki bir neçə mövqeyinə qarşı müxtəlif istiqamətlərdən zərbə pualları tətbiq edilib. Bölmələrimiz tərəfindən hava hədəfləri vaxtında aşkar edilən və radioelektron mübarizə vasitələrinin tətbiqi nəticəsində onlar hədəfə çatmadan zərərsizləşdirilib. Müdafiə Nazirliyi zərbə puallarının qalıqları əks olunan fotoları təqdim edib. Azərbaycan ordusu Ermənistan pualarının komanda qərargah məntəqəsini, mina atan qrupu və avtomobil texnikasını məhv edib. Məntəqədən Ermənistanın ordumuza qarşı təxribat törətmək üçün istifadə etdiyi zərbə və kəşfiyyat puallarına nəzarət olunurmuş. Ötən gün axşam saatlarında Ermənistan Silahlı Qüvvələrinin davam edən təxribatı nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçusu Qarayev Məhəmməd Mahiroğlu şəhid olub. 2001-ci il təvəllüdlü Məhəmməd Qarayev Qəbələ şəhərinin sakin olub. Əməliyyat şəraiti isə bölmələrimizin nəzarəti altındadır. Azərbaycanın ATƏT yanında daimi nümayəndəliyi qurumun daimi şurasının iclasında Ermənistanın sülh müqaviləsi üzrə danışıqlar prosesini pozmağa yönəlmiş təxribatları və təcavüzü ilə bağlı bəyanatla çıxış edib. Bəyanatda qeyd olunub ki, Vaşinqton görüşündən dərhal sonra qəsdən törədilən bu təxribatlar Ermənistanın sülh gündəliyinin irəli aparılmasında maraqlı olmadığını göstərir. Son dövrlərdə Ermənistanda baş verən hadisələrin xüsusilə Azərbaycan hərbiçilərinə qarşı qondarma məhkəmə prosesi, Nemezis terror əməliyyatı həyatına həsr olunan abidənin qoyulması, bölgədə sülh və təhlükəsizliyə təhdid törədən revanşizm meyllərinin artdığını nümayiş etdirdiyi qeyd olunub. Bəyanatda həmçinin normallaşma gündəliyinin təşəbbüskarı olan Azərbaycanın gərginlikdə maraqlı olmadığı, habelə təxribatların qarşısını almaq üçün bütün lazımı tədbirlər gördüyü də vurğulanıb. Ermənistanın bu kimi təxribatlarının beynəlxalq ictimaiyyət tərəfindən qınanılmalı olduğu, o cümlədən bu ölkəni sülh gündəliyinə sadiq qalmağa təşviq etmək məqsədi ilə beynəlxalq səylərin güncəlləndirilməsinin vacibliyi diqqətə çatdırılıb. Böyük qayıdış proqramı çərçivəsində işğaldan azad edilən ərazilərdə infrastruktur layihələri sürətlə davam etdirilir. Mayın 8-də Prezident İlham Əliyevin iştirakı ilə açılan Zarıslı çay nasos stansiyası ilə Şuşa şəhərinə içməli su verilir. Bu barədə daha ətraflı məlumatı hazırda bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Röya Qarabağlı çatdıracaq. Salam Röya, buyur, söz səndədir. Salam, hər vaxtınız xeyir olsun. Biz hazırda Şuşadayıq. Yaxın günlərdə ölkə başçısının açılışını etdiyi Şuşa şəhəri Zarıslı çayı üzərində qurulan nasos stansiyasındayıq ki, bu nasos stansiya Şuşa şəhərinin içməli su ilə təminatında əhəmiyyətli rol oynamaqdadır. Məhz bununla bağlı da bu nasos stansiyasının əhəmiyyəti nələrdən ibarətdir? Bununla bağlı Su Ehtiyatları Agentliyinin işğaldan azad olunmuş ərazilərdə xidmət rəisi Oktay Həziyev bizə ətraflı məlumat verəcək. Buyurun Oktay müəllim, bu nasos stansiya nəyə xidmət edəcək? Deməli, sizə məlumat üçün bildirim ki, Şuşa şəhəri bu nasos stansiyadan əvvəl iki istiqamətdə, Kiçik Kirs dağının və Zarıslı ərazisinə iki istiqamətdə öz axımlı suyu ilə şəhərə su gəlirdi və burada bildiyiniz kimi işğaldan azad olunmuş Şuşanı içməli suyu ilə tam təmin etməkdə biraz problemlər var idi. Problemin də əsas səbəbi buydu ki, deməli, yayda quraqlıq keçməsi, qışda da məlumat üçün bildirim ki, 1583 metr dəniz səviyyəsində yüksəklikdə olan mənbəyin tam suyu ilə təmin etməsində problemlər var idi. Çünki don olanda suyun miqdarı aşağı düşəndə suyun axımı, yəni magistral xəttədə donurdu. Bu da bizim şəhəri içməli suyu ilə təmin etməsində biraz problemlər yaradı.
Və məlumat üçün bildirim, Cənab Prezidentin Şuşa səfərində verdiyi tapşırıq Zarısız çay üzərində su anbar sahəsinin yaradılması və nasos stansiyasının qurulması tapşırığı verilmişdi. O da qısa müddət vaxtında bu hər ikisi layihə icra olundu. Nasosun xidmətini deyəndə bu iki istiqamətdən gələn öz axımlı sudan da əlavə, deməli bu nasosun hər birinin gücü, bir nasosun vurma gücü saniyədə 105 litrdir. Deməli, bura Daşaltı kəndinin ərazisindən bir mənbədən gələn su, Zarısılı çay üzərində qurulan 26 min kub su tutumu olan su anbar sahəsindən öz axımı ilə su bu nasos stansiyaya nəql olunur. Buradan da nasoslarla Şuşa şəhərinin yüksəkliyində yerləşən təzyiq qırıcı deyilən əraziyə suların hər üçü istiqamətdən gələn sular həmin təzyiq qırıcıya tökülür və oradan öz axımı ilə 530 diametrlik polad boru ilə şəhərin mərkəz anbarına nəql olunur. Oradan da şəhəri içməli su ilə təmin etməyə tam indi əsas verir. Siz qeyd elədiniz elə ki, relyefdən asılı olaraq bəzən problemlər yaşanırdı su ilə bağlı təchizatda. Bu qışda hansı vəziyyətdən çıxış yoludur? Qışda da çıxış yolu mən sizə izah verim ki, deməli yaradılmış su anbar sahəsinin tutumu qeyd elədi ki, 26 min kubluqdur. Yəni qışda donmanın suyun üz qatı, üz layihəsi donur, suyun aşağı hissəsi tutumu böyük olduğu üçün orada donma olmur. Oradan da öz axımı ilə, yəni miqdarı da deməli 4 atmosferin öz axımı ilə 219 diametrlik boru ilə həmin bu durduğumuz nasos stansiyaya gəlir. Və deməli gələcək üçün əsas bunu verir ki, mənbələrdə donma da olsa belə, Zarısılı çay ərazisində hansısa bir qəza da olsa belə, ancaq nasos stansiyanın xidməti yüksək səviyyədə hər bir nasosun məlumat üçün dedim ki, saniyədə 105 litr su vurur. Deməli, o mənbələrin suyu olmasa da belə bu nasos stansiyası şəhəri tam içməli su ilə təmin olunmağına əsas verir. Çox sağ olun, minnətdarıq ətraflı məlumat üçün. Qeyd edim ki, müsahibimiz Su Ehtiyatları Agentliyinin işğaldan azad olunan ərazilərdə xidmət rəisi Oktay Həziyev idi. Və bunu da diqqətinizə çatdırım ki, məhz bu nasos stansiyalarının inşasından sonra böyük köçdə Şuşamıza qayıdışda artıq 25 min əhalinin tam şəkildə su ilə təchizatı məsələsi həll olunmuş olacaq. Tam 24 saat onlar su ilə təchiz olunacaqlar. Buyurun, bizdən bu qədər. Daha ətraflı məlumatları digər efirlərimizdə ötürməyə çalışacağıq. Söz sizdədir. Çox sağ ol Rəya, müsahibimizə də təşəkkür edirik. İsveçin beynəlxalq səyahətçilər elitasının cəmləşdiyi Klub 100 təşkilatının nümayəndə heyətinin işğaldan azad edilmiş ərazilərə səfərinin son günüdür. Bugün səyyahlar Zəngilan rayonunda Ağalı kəndində olublar. Hazırda isə Cəbrayıl rayonundadılar. Son məlumatları əməkdaşımız Nuray Mustafa bizimlə birbaşa bağlantıda çatdıracaq. Salam Nuray, səyyahlar hazırda hansı ərazidədir, təəssüratları necədir? Salam, hər vaxtınız xeyir olsun. Bəli, biz hazırda Xudafərindəyik, Cəbrayıldayıq. Ümumiyyətlə, Skandinaviya əsilli beynəlxalq səyyahların səfəri çərçivəsində bu onların səfərinin üçüncü günüdür və ilk olaraq onlar Zəngilanda oldular. Hazırda isə biz Xudafərindəyik. Siz indi kadrlardan görə bilərsiniz ki, onlara ilk olaraq Xudafərin haqqında məlumat verildi və buranın tarixi barədə məlumat verildi. Hazırda isə qrup foto şəkili çəkilir məhz. Onlara necə deyirlər, buradan yadigar qalacaq və ümumiyyətlə səfər çərçivəsində qeyd etmək istəyirəm ki, Klub 100 təşkilatının 30-dan çox səyahətçidən ibarət nümayəndə heyəti bugün Zəngilanda oldular. Onlar işğaldan azad edilmiş ərazilərdə onların bu son günüdür. Qonaqlar ilk olaraq Ağalı kəndində oldular və məhz onlara kənd göstərildi. Bu ərazilərin bərpası istiqamətində görülən işlər barədə məlumat verildi. Ümumiyyətlə qeyd etmək istəyirəm ki, təşkil olunan səfər işğaldan azad edilmiş ərazilərin Black Tourism çərçivəsində tanıdılması üçün müstəsna əhəmiyyət daşıyır və İsveçdən olan səyyahların səfəri bu qəbildən olan sayca 7-ci səyyahdır. Ümumilikdə isə bu səfərlər çərçivəsində 200-dən çox dünyada tanınan səyyah Qarabağ və Şərqi Zəngəzurda olublar və yerindən görülən işlərlə bağlı yerində tanış olublar. Qeyd etmək istəyirəm ki, nümayəndə heyətinin 3 günlük səfəri çərçivəsində onlar Zəngilanda, Ağalıda, daha sonra qeyd etdiyimiz kimi indi Xudafərində və bundan əvvəlki günlərdə isə Laçında, Kəlbəcərdə və Füzulidə, su qovuşanda oldular və işğaldan azad olunmuş ərazilərlə yanaşı səyyahlar bu dəfə neft daşlarında oldular və ümumiyyətlə ölkəmiz haqqında ətraflı məlumat əldə etmək şansları oldu. Qeyd etdiyimiz kimi bu onların son günüdür və son dayanacaq nöqtəsi də məhz Xudafərin ərazisi oldu. Hələlik çatdırmaq istədiklərimiz bunlardan ibarət idi. Ümumiyyətlə, səyyahların təəssüratlarını da ötürməyə çalışacaq. İndi isə bizdən bu saata bu qədər. Buyurun, söz yenidən sizdədir. Təşəkkür edirəm, Nuray.
Davam edirik. Türkiye Prezidenti Recep Tayyip Erdoğan Dolmabahçe Sarayında 14 yerli telekanala müsahibə verib, qarşıdakı seçkilərlə bağlı sualları cavablandırıb. Recep Tayyip Erdoğan jurnalistin CHP lideri Kemal Kılıçdaroğlu'nun Azərbaycandan və Zəngəzur dəhlizindən yan keçəcək yeni orta dəhliz layihəsi ilə bağlı sualını da cavablandırıb. Azərbaycanın həmin layihədən kənarda qalmasının mümkün olmadığını vurğulayıb. İpek yolu hattı olayı yeni bir olay değil. İnanın bu adam cahil. Bu adam ne zaman, nerede, hangi adımlar atıldığından haberi yok. Yani bizim özellikle Çin'de yapılan bu uluslararası toplantıya bizzat ben de katıldım o zaman. Ve bu millet tek parti CHP'sinin 1945 yılında Boraltan Köprüsü'nde yaşattığı utançla uzun yıllar yaşadı. Boraltan Köprüsü'nde yüzlerce Azerbaycanlı kardeşimizi Stalin Rusyası'na teslim ederek katline seyirci kalan CHP'nin bize yaşadığı utancı biz Karabağ Savaşı'nda silip attık. Ve o utancı bize yaşatan o zamanın CHP'sidir. Azerbaycan ve Türkiye arasında tesis ettiğimiz kardeşliği kimse bozamayacaktır. Bay Bay Kemal'in elindeki haritanın ne olduğunu bilmiyorum. Ama biz Kars, Tiflis, Bakü demiryoluyla Azerbaycan üzerinden İpek demiryolunu zaten inşa ettik. Zavallı, sen bunlardan haberin yok. Bu arada Türkiye Cumhuriyet tarixinin en önemli seçkilerine hazırdır. Sabah ilk defa olarak seçiciler kardeş ülkeye karşıdaki 5 il ərzində rəhbərlik edəcək 13. prezidenti ve 28. dönem parlamentin üzvlərini eyni gündə seçecekler. Artık səs verme için bütün hazırlıklar tamamlanıb. Təbliğat, təşviqat qadağaları qüvvəyə minib. Təhlükəsizlik tədbirləri artırılıb. Prezident vəzifəsi uğrunda Cumhur İttifaqının namizədi hazırki dövlət başçısı Recep Tayyip Erdoğan, Cumhuriyet Xalq Partiyasının lideri Millet İttifaqı namizədi Kemal Kılıçdaroğlu ve Ata İttifaqının namizədi Sinan Oğan mübarizə aparacak. Parlament seçkilərində isə 24 siyasi partiya ve 151 müstəqil namizəd yarışır. 64.113.941 seçicinin səs vermədə iştirakı üçün 191.884 səs vermə məntəqəsi yaradılıb. Müşahidəçilər seçkilərdə yüksək fəallığın qeydə alınacağını proqnozlaşdırırlar. Seçkilərlə bağlı təhlükəsizlik tədbirləri də artırılıb. Daxili İşlər Nazirliyi səs vermə günü 600.000 polis əməkdaşının iş başında olacağını açıqlayıb. Ermənistanda hükümet əleyhinə etiraz aksiyalarının miqyası genişlənib. Mitinglər paytaxt İrəvanla yanaşı ülkenin digər iri şəhərlərini Gümrü, Üçkilsə, Qəmərli, Uluxanlı, Qarakilsə və Görusu əhatə edib. İrəvanda isə artıq 3 aydır ki, keçmiş hərbiçi ailələri çadırlarda gecəliyir. Ümumilikdə ehtiyatda olan 160 hərbiçi ailəsi evlə təmin olunmağı tələb edirlər. Veteran hərbiçilər iddia edirlər ki, dövlət qurumları tərəfindən onlara verilən vədlər yerinə yetirilmir. Onlar yenidən hökumət binası qarşısına toplaşaraq etiraz aksiyası keçiriblər. Vəziyyətin gərginləşməsindən ehtiyatlanan İrəvan polisi ünvana əlavə polis qüvvələri göndərib. Etirazçılar bildiriblər ki, əgər onların problemləri həll olunmasa, çadırlarını hökumət binasının qarşısında quracaqlar. Ukraynanın Bakhmut və Mariinka şəhərləri ətrafında şiddətli döyüşlər davam edir. Bu barədə Silahlı Qüvvələrin Baş Qərargahının sutkalıq məlumatında deyilir. Digər tərəfdən Ukrayna ərazisinə yenidən pilotsuz uçuş aparatları ilə zərbələr endirilib. Ukrayna ərazisi növbəti dəfə kamikadze dronlarla hücuma məruz qalıb. Ukrayna Hərbi Hava Qüvvələrinin məlumatına görə 21 şahid dronundan 17-si vurulub. Kiyev ayın əvvəlindən 6-cı dəfə hava hücumuna məruz qalıb. Kiyev hərbi administrasiyası bütün şahid dronlarının vurulduğunu, paytaxtda dağıntıların olmadığını açıqlayıb. Nikolayevin ateşə tutulması nəticəsində isə bir neçə mülki obyektdə ziyan dəyib. Müəssisələrdən birində yanğın baş verib. İlkin məlumata görə 3 nəfər yaralanıb. Ümumilikdə son sutkada Rusiya hərbi qüvvələri Ukrayna ərazisinə 7 raket 49 aviasiya zərbəsi endirib. Reaktiv yaylım atışı sistemlərindən 80-dən çox atəş açıb. Kramatorsk, Druşkovka və Zaporojye S-300 komplekslərindən atəşə tutulub. Bu barədə Ukrayna Silahlı Qüvvələri Baş Qərargahı məlumat yayıb. Qeyd olunur ki, son sutkada Ukrayna ordusu 4 istiqamətdə 47 hücumu dəf edib. Bakhmut və Mariinka şəhərləri hələ də döyüşlərin mərkəzidir.
Rusiya hərbi qüvvələri Baxmuta hücumları dayandırmır. Kupyansk istiqamətində isə hücum cəhdləri uğursuz olur. Fərdə Abbasova, AzTV Xəbər. Avropa İttifaqına üzv ölkələrin səfirləri Rusiyaya qarşı 11-ci sanksiyalar paketini razılaşdıra bilməyiblər. Polşanın Avropa İttifaqındakı daimi nümayəndəsi Andrzej Sadus bildirib ki, bir sıra texniki məsələlərlə bağlı ekspertlərin təhlilinə ehtiyac var. Rəsmi Varşava Rusiyanın nəqliyyat şirkətlərinə hədəf alan sanksiyaların, həmçinin Rusiyanın nüvə sektoruna qarşı cərimələrin tətbiqində israrlıdır. Sanksiyalarla bağlı razılığın gələn həftə əldə olunacağı gözlənilir. Serbiyada çoxsaylı insan tələfatına səbəb olan kütləvi silahlı insidentlər ölkədə ciddi narahatlıq yaradıb. Paytaxt Belqradda on minlərlə adam təhlükəsizliyin gücləndirilməsi və güc strukturları rəhbərlərinin istefası tələbi ilə aksiya keçirib. Bu, həftə ərzində təşkil olunan ikinci kütləvi nümayişdir. Aksiya iştirakçıları mərkəzi prospektdə əsas yol qovşağı və körpüyə girişi bağlayıblar. Etirazçılar həmçinin bəzi telekanal və qəzetləri zorakılığı təbliğ etməkdə günahlandırıblar. Analoji aksiyalar Serbiyanın digər şəhərlərində də keçirilir. Bu ilin ilk rübündə Aralıq dənizi ilə Avropaya keçən miqrantların sayı 2022-ci ilə müqayisədə ən yüksək həddə çatıb. Avropa İttifaqının Sərhəd Agentliyi Frontex-in məlumatına görə yanvar-aprel aylarında Afrikanın şimalından Avropaya 42 mindən çox miqrant keçib. Bu rəqəm ötən ilin müvafiq dövründə qeydə alınan göstəricidən 3 dəfə çoxdur. Dünyanın ən təhlükəli miqrasiya marşrutu sayılan Aralıq dənizində həlak olan mühacirlərin sayı da kəskin artıb. İlin əvvəlindən indiyədək 1100-dən çox miqrant açıq dəniz də qeydə alınan qəzalarda həyatını itirib. Milli Onkologiya Mərkəzi və Amerika Onkologiya Cəmiyyətinin təşkilatçılığı ilə xərçəng xəstəliyinin multidisiplinar müalicəsi mövzusunda beynəlxalq konferans keçirilib. Konferans ümumili lider Heydər Əliyevin anadan olmasının 100 illiyi çərçivəsində təşkil olunub. Birləşmiş Ştatlar, Kanada, İspaniya və Hindistanın onkologiya üzrə tanınmış mütəxəssislərinin də iştirak etdiyi tədbirdə xərçəng xəstəliyinin ən son diaqnostika və müalicə üsulları müzakirə olunub. Konferans çərçivəsində Milli Onkologiya Mərkəzi və Amerika Onkologiya Tibb Bacıları Cəmiyyətinin dəstəyi ilə xüsusi kurs keçiriləcək. Bu kurs artıq ikinci dəfədə təşkil olunur. Sinoptiklər gözlənilən hava şəraiti ilə bağlı xəbərdarlıq edib. Bugün axşamdan başlayaraq mayın 15-nədək ölkə ərazisində hava şəraitinin qeyri-sabit keçəcəyi proqnozlaşdırılır. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında mayın 15-i səhərədək şimal-qərb küləyinin güclənəcəyi gözlənilir. Bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Bölgələrdə də hava şəraitinin arabir yağıntılı olacağı gözlənilir. Bəzi yerlərdə leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Çaylarda sululuğun artacağı, bəzi kiçik çaylardan qısa müddətli daşqın keçəcəyi ehtimalı da var. Hələlik isə bu qədər. Efirimizi bir qədər sonra texno xəbər davam etdirəcək. Hadisələrin inkişafını isə AzTV xəbərin növbəti buraxışlarında izləyə bilərsiniz. Salamat qalın.